gördüyünüz kimi Nizatın suallarına cavab vermək istəməyən pişik çarəyi qaçmaqda tapır. Hər kəs salam dostlar. Bu gün Nizat Medianın qonağı Mir Sahib olacaq. Mir Sahib gəl. Çox sağ ol. Bəli, dostum Mir Sahiblə bu günlər bir sosial sorğu keçiriləcək. Hansı ki Şirvan şəhərinin gənclərinə sual verəcək ki biz Novruz bayramını necə keçirdiniz və necə keçirilir, davam eləyir. Və elədir. Bu günlər Nizatla bərabər Nizat Mediyana doğru gəlin. Görək necə bir şey çıxacaq ortaya. İnşallah yaxşı bir şeylər çıxar və başlayaq vaxt itirmədən sosial sorğumuza. Adınız necə oldu? Adım İlkin. İlkin bəy, Novruz bayramını necə keçirdiniz? Çox əla keçirdim. Yəni hər şey oldu, çox şükür. Ayadətən yərimizdən keçirdi. Yəni hamı papaq atırdı. Yəni bizə söylə deyəndə uşaqlar ya papaq ya dağıtdı. Yəni keçmiş adətimiz yəni unutmadı bizə çox şükür. Yəni əvvəlki kimi həmişə davam edəcək o. Oturdu sıfırayatda, qəşəng yibişdi. Yəni kim unutulmadı rəmsinə şənliklər heç vaxtı. Yəni İlkin bəyin dediyinə görə hava yerindədir elə? Bəli. Çox sağ ol İlkin bəy. Çox. Novruz bayramı necə keçirdiniz? Bəyədə əla keçdi, bomba kimi. Bomba keçdi, əla kimi. Hər bir şey bomba kimi olur. Əla, başqa nəsə bir el adət-ənələrindən falan nəsə elədiniz? Başqa etsin, hələ uşaqlar gəl papaqcıl atırdılar, mən də çıxıb qorxusudum ona. Qorxusudur, məqsəd nə idi? Hələm elə bilərdən, hə? Əla. Biz elə getdim, elə qonşuma qulaq asım, görəm nə söhbət edir, yaxşı söhbətlər edirdi. Edirdi. Bölüşə bilərsiniz bizlə? Ayo, da o demək, sir olsun. Çox sağ olun, müsahibə görə. Siz də sağ olun, öpürəm. Müsahib, görsən, biz də deyirik ki, el adət-ənələri falan yerinə yetirmək, amma fikir verirsən, cəmaat, yəni, Novruz apavası var, nə fikir etsən sən? Gedək də. Cəmaatda var da Novruz apavası, gedək görək nə olur. Demək, biz düzgün yaşamırıq yəqin ki. Bəli. Gedək görək, qardaşlar oturublar, onlar nə deyəcək? Salam, əleyküm. Salam. Bugünlər sosial sorğu eləyirik, bəs sualımız ondan ibarətdir, Mirsab danış. Salam əleyküm, bayramınızı təbrik edirəm. Novruzu necə keçirdiniz? Göz çəkmir. Yəni, nə deyə bilərsiniz Novruzun yaşanmağa babası ilə bağlı? Sizcə cəmaat şənlənir mi? Novruza babası var mı? Yox, vallahi, elə sakit deyil. Heç kimi deyil, Novruz havası yoxdur. Deyil, Novruz boyanmışsın. Kimi görürsən? Maraqlı soru. Siz? Kimi görürsən, yaxşı. Yəni, cəmaatda Novruz abanası var mı? Elə. Alın. Nə deyim? Sağ ol. Novruzu necə keçirdiniz? Çox əla keçirdik bu il Novruzu biz. Ona görə ki, hər şey... Əladır. Əla idi. Şən keçirdik, şeylər oldu, yaxşı. Uşaqlarsın səhnəciklər oldu, onlardan çıxdıq gəzməyə. Ancaq bizdə yarmarka olmadı. Hə, yarmarka olmadı. Olmadı. Anada siz necə keçirmişsiniz? Yaxşı keçdi. Yaxşı keçirmişsiniz. Bəs köhnə Novruzla, indiki Novruzun fərqi var əvvəlkilər arasında? Var, var. İndiki Novruz əvvəlkilərdən çox yaxşıdır. Gedir indi bir taksi şofindən soruşaq görək, onlar Novruz bayramını necə keçirib? Reklam olsun çəkmə, 18-5-835. Bəli, əmiyə yaxınlaşırıq, əmi icazı olar biz sizdən sosial sorğu götürək. Əmi, sualımız bundan ibarətdir ki, Novruz bayramını necə keçirdiniz siz? Normal, uşaqlarımla, nəvələrimlə, hamımız yürüsü bir yerə gəzmintiyə də çıxdı. Nə gözəl? Evdə də... Hər şey dinək olar ki, qaydasında oldu. Əla. Gözəl keçirdik, yaxşı. Bəs... Ümumiyyətlə, indi Novruz bayramı yaxşı təşkil oldu. Bu ölkəmiz müstəqillik qazanından sonra keçmiş adətlərimiz daha da bərq olunur. Novruz bayramına ümumiyyətlə yaxşı təşkilatı fikir verirlər. Çox gözəl təşkil edirlər. Konsertlərimiz olur. Yaxşı uşaqlar öz fəaliyyət kollektivləri çıxış edir. Ağsaqqallar söhbətlər edirlər. O da mən özümdən də soruşurlar bir iki söhbətlər yapışam zamanlarına. Afiq. Gözəl bəyin nəsib bir şeydir. Bəs keçmiş Novruz bayramı ilə indiki Novruz bayramı arasında adət ənənədə fərq var yoxsa yoxdur? Adət ənənəmizdə fərq deyəndə bir balıcı da keçmişdə olan adət ənənələrimiz inkişaf eləyir. Çünki deyir ki, əlimiz qolumuz indi asıqdır da, hər nəsə su eləyə bilirik. Yəni, yaxşı mənalı. Sosuza qabaqlar, bir balıcı qadağa vardı.
Sovet hökumət dövründə. Çünki Noruz bayramına dini nöqteyi nəzərdə yanaşırdılar. Amma Noruz bayramının dinlə heç bir əlaqəsi yoxdur. Gözəldir. Çox sağ olun, təşkil edilən müsahibənizə görə. Nicat ov axtarır. Görək, bu dəfə kim ilişəcək qalmanızı? Nəsib, Noruz bayramını da keçirmişəm. Gördüyünüz kimi Nizatın suallarına cavab vermək istəməyən bir şey çarəyi qaçmaqda tapır. Gördüyünüz kimi çarəyi qaçmaqda. Bizim müsahibəmizə cavab verməyən bir şey bizi qoydu qaçdı. Bəli, sosial sorğumuz davam edir. Bu günləri mən neyəcəm indi? Orxan Kazımda da dostuma zəng edirəm. Görək Orxan necə keçirib öz Novruz bayramı? Alo, salam. Orxan necəsən? Salam, sağ ol. Yaxşı, necəsən sən? Hə, mənəm. Orxan, nömrəmi silmişsən, hə, əzla. Orxan. Hə. Sosial sorğu götürürəm. Bir zəhmət olmasa şey mənə də görüm. Novruz bayramı necə keçirdin? Elə də yaxşı olmadı. Niyə yaxşı olmadı? Çünki təbii ki, bu özün yaxşı bilirsən ki, maddiyyat baxımından. Yəni, maddiyyata görə yaxşı alınmadı. Yəni, tonqal qalamaq falan maddiyyətə adiyyəti var idi, yoxsa necə? Tonqal deyəndə ki, əslində, heç indiki uşaqların heç həvəsi də yoxdur tonqal qalamağa. Ayda qırmağım vurur. Hə. Balıqdasan? Hə, balıqdayam. Hə, yaxşı. Əsas, yəni, belə necə keçdir? Təşəssüslər nə idi başqısa? Biz gənc uşaqlardan, balaca uşaqlardan odun gözləyirdik. Ancaq biz öz yaşımızda uşaqlar getdi nədən o da hərəsi evdən divan kreslo gətirdi, yandırdı tonqalda. Yaxşı Orxan, yaxşı. Çox sağ ol müsahibəyə görə. Oldu. Sağ ol, sağ ol. Bəli, Orxanın fikri bu idi ki, Orxan Novruz bayramı yaxşı keçirməyib. Səbəb də pulunun olmaması idi. Gedək görək başqa sakinlər fikri nədir və necə keçiriblər. Və siz necə keçirmişsiniz? Araz bəy, Novruz bayramı necə keçirmisiniz? Kimi? Kimi? Bəy. Yaxşı. Necə keçirmisiniz? Yaxşı idi şükür Allah. Bayram da gəlib öz abı ağasını gətirib şükür Allah. Yağışdan sudan canımız qutardı. İndi də günlə nəlləşərik bir xeylə. Allah axırımızı bir də xeyirləsin. Yaxşı olar inşallah yəqin ki. İnşallah. Bəs köçmüş adət-ənənələrlə indiki adət-ənənələrdə fərq var yoxsa yoxdur? İndiki adət-ənənələr nədir ki olsun? Keçmişdə adət əvvəl, indiki heç nə yoxdur. Parodiya eləmişdi bir qız, bəlkə də görmüşsən. Əvvəllər papaq atardılar, üzüyəz adı şey eləyərdilər, çəkərdilər, maraqlanardılar. İndi hamısı əqqablarını selfi eləyirlər, dırnaqlarını selfi eləyib atırlar, adət ənələrdən heç nə qalmıyor. Demək adət ənə dəyişib deyilə? Dəyişmir, bu unudulub hamısı. Əla, yaxşı, təşkil edəm müsahibəyə görə. Çox sağ olun. Bəli, indi sualımıza cavabı İsa verəcək. Asi kim tanıdığını reper tapmışıq Şirvan şəhərində. Bəs İsa sualımız ondan ibarətdir. Novruzu nə keçirdiniz? Keçirmədim demək olar. Yəni, bayram əhval ruhəsi yox idi bu il. Niyə? Keçirmədim, məncə işdə olmuşam. Burada kofeyim 5 deyiləm. O da reklam da getdi arada. Yəni, istəyən olsa kofeylər gəlib içə bilərlər, hər cür kofeyimiz var. Nə bayram keçirmədim. Yaxşı. Bayram mənə keçirdim. Təşəkkür edirik müsahibəyə görə, hələlik. Sən necə keçirdin Novruz bayramı? Yaxşı? Susmaq razılıq əlamətidir, əla keçirdi. Sağ ol, Bobik. Növbəti sualımızı veririk xanıma. Xanım adınız necə oldu? Reyhan müəllimə. Reyhan müəllimə, gözəl. Müəllimcə sual verək ki, görək müəlliməmiz Novruz bayramını bu il necə keçirib? Bu illəri bayramımızı çox gözəl keçirdik. Ona görə ki, nəvələrim Bakıdan mənə qonaq gəlmişdilər. Maşallah. Maşallah gününüz olsun. Elə bir ki, mənim sevincimin həddi yox idi. Çünki biz yoldaşımla ikimiz bayram günü tək idik. Uşaqlar qəfildən gəldilər, bayramımıza rövnək qatdılar. Çox gözəl şənlik elədik, yedik, içdik, hətta oynadıq, video çəkdik şəkillərimizi, rəqslərimizi. Ondan sonra Bakıda yaşayan uşaqlarımıza yolladıq, onlar da sevindilər. Çox gözəl əhval-ruhiyyənin bayramımızı keçirdik. Müəllimə, bəs bu ilki Novruz bayramı ilə növbəti əvvəlki illərin Novruz bayramları fərq var idi? Məncə vardı. Nəyə görə deyirəm? Məsələn, keçən il Novruz bayramında şəhərimizdə belə bir canlanma yox idi. Amma bu il şəhərimizdə canlanma var. Məsələn, elə səməni qruplar, Kosa, Keçəl, belə Məştibat, hətta belə deyək, şəkil çəkən kim,
mahnının səs sədaları şəhərimizi bürüyüb. Keçəlçinə baxanda bu il hə. Həm də ki, yazın gəlişinə əlaqədar doğrudan da bayram cinən günü, belə deyək də, yaz yağışlı başladı. Bir daha inandıq ki, doğrudan da yaz, bax, belə gözəl gəlirmiş. Özü ilə nur gətirdi ölkəmizə, əminamanlıq gətirdi. Gözəl. Bəs görək, balacamız nə demək istəyir? Sən nəyi bəyəndin ən çox? Keçəli. Keçəli sonra kimi? Keçəli. Maşanı bəyənmədin, hə? Bəyəndim. Hə. Görək, qardaş, hə, necə? Hamısını bəyəndim. Gözəl. Bayramı da. Bayramı da. Sən nəyi bəyənmisən? Mən ən çox sevindim nənəmin yanına gəldiyi, biz yəni nəvələr olaraq. Nənəmin yanına gəldiyi şən, əhval, ruhiyyəni sevindim. Oynadı, yedi, içdi, gəzdi, elə bir. Təşəkkür edirəm, çox sağ olun. Sağ olun, sizə təşəkkür edirəm. İndi isə Gənclər evindəyik və burada müsahibəmiz olacaq. İzad iş başı Muradı. 6 ilə, san ilə çox gözəl fəxr olan yerimiz Şirvan şəhəri Gənclər evidir. Maşallah, biz tanımıram. Nə qədər keçirdin Novruz bayramı? Hə? Yaxşı. Yazıb təqdir, hara qaçsan? Qaçsan, qaçsan. Qaç. Benim qardaşıma aparsın. Yenə də Nicat öz xeyirsevərliyini göstərərək uşaqlardan da öz fikirlərini aldı və onlardan da bayram hədiyyəsi olaraq bir öpüs. Hələ, gənclər evinə gedir, görək gənclər evinə qatılır, gənclərə suallar verək, görək, Novruz bayramı bizi keçiriblər. Qonağımız bu günləri Rəşad Aslandır. Rəşad Aslan debat klub sədridir Şirvan şəhərində, Gənclər evində. Rəşad, salam. Salam. Birbaşa sualıma keçirək, Novruz bayramı necə keçirdin? Əgər stipendiyalarımızı versəydilər, çox gözəl keçirdəcəkdim, amma çox sağ olsun universitetimiz stipendiyalarımızı vermədilər və məcburən gəldi yenə rayonda ocaq başında keçirdik. Yəni. Hansı universitet idi? İqtisad universiteti, təşəkkür edirəm. Yəni. Bizə təşəkkür edirik, Rəşadın tezəsini yerləyirəm. Böyəkdən təbrik edirəm yəni, onları, yəni, bayramlarını, bütün tələbələr kimi. Belə. Rəşad bəy, bəs əvvəlki atadan babalardan eşitdiyimiz Novruz bayramı ilə indiki Novruz bayramı arasında fərqlər var adətən də yoxsa yoxdur? Siz fərq... O, deyib, bayramı bayram eləyən hər kəsin bir yerdə olmalıdır da. Böyüdüncə də biraz o adiləşir deyə, o necə deyilər, adətənənə falan filan, yəni yeni müasir bir aləmə qatılırıq, daha başqa bir əyləncələrimiz olur deyə. Yəni, bu günləri görmürəm, yəni. Ümumiyyətlə, bizim çərçivədə vapşəm görmürəm, ümumiyyətlə görmürəm o mentalitet, qalıntılarını. Təşəkkür edirəm müsahibənizə qədər, Rəşad bəy, çox sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Salam dostlar, necəsiniz? Üzürü sayın oyununuzu bölürəmsiniz, sadəcə sosial sorğu keçirəcəm. Bəs Novruz bayramını necə keçirdiyinizlə bağlı sizə suallar verəcəm. Birinci sizdən başlayaq. Adınız zəhmət olmasa? Yusuf. Yusuf bəy, Novruz bayramını necə keçirdiniz? Çox yaxşı işlə, aləmlə, sevdiyinlə burada. Əla, biz də təbrik edirik sizi. Bəs ikinci sual budur. Keçmiş Novruz adət ənənələri ilə indiki Novruz adət ənənələri eynidir, yoxsa yox? Fərqlər var. Nə fərqlər var? İndi uşaqlarda əvvəlki həvəs gönül olunur adətənələrə. Aha, gözəl. Çox sağ olun, süper. Keçək dostumuza deyə. Siz, adınız necə oldu? Fuad Bağırov. Fuad Bağırov. Oxuyuş sardasa? İdarə Texnikum Liseyində. Gözəl. Bəs sualımız ondan ibarətdir ki, eşitdiniz az öncə. Novruz bayramını necə qeyd eləmişsiniz? Necə keçirdiniz? Ailəmlə birlikdə normal. Həmişə olduq, yəni sıradan. Uşaqlığınızla indiki arasında fərq var, yoxsa papaq atdınız məsələ? Yox, uşaqlığımdan heç həvəssiz olmamışam. Elə. Rəşad bəy, çək onu, necə sökür orada. Bəs dostumuza indi sualı verək. Bəs siz, adınız necədir? Babayar. Babayar, babayar. Novruz bayramı necə keçirdin? Normal ailəmlə keçdi. Əla. Bəs uşaq vaxtı papaq atırdın sən? Bəli. İndi atdın? Xeyr. Hə, demək, fərqli arada. Elə. Təşəkkür edirəm müsahibənizə görə. Çox sağ olun. Yenidən bayramımız mübarək. Üzürü sayısın oyunu yarım çıx kəsdiyimiz. Bəli dostlar, sizə belə bir maraqlı bir şey danışacağam. Təsəvvür edin, Mirsahib ilə bizim o qədər maraqlı bir kadrımız əmələ gəlib ki, evə gəlmişəm, indi saat 4-dür, 5-ə işləyib. Montaj edirəm, sabaha çatdırmalıyam sizlərə. Görürəm ki, bağlanış videosu yoxdur. Burada mən varam ki.
İndi görürəm. Məndə bizim də komanda belə çox əla işləyirdi. Hər şeyin fərqinə baxılma beləncinə sonradan varıq. Nəysə, çatdırmalıyam sabaha videonu. Ona görə mən video montaj edirəm. Görürəm, bağlanış isə yoxdur. Ona görə bax belə bir amatör video çəkəcəm və burdan sözümü bildirmək istəyirəm ki, çox sevincliyəm açıq, çünki Şirvan şəhərinin sakinləri, nə bilim analar, taksi şoförləri, gənclər hətta necə müasir və insana belə sıcaqqanlı yanaşırlar ki, bizi çəkin, hətta təkliflər edirlər ki, filan sualları verin, belə çox maraqlı bir ab-hava yarandı. Ona görə burdan Şirvan şəhərinin hər bir sakinlərini dərin təşəkkürümü bildirirəm. Və sizlərə belə bir şey deyirəm, əgər videomuzu bəyənirsinizsə və bu sorğu sualın arxasını gözləyirsinizsə, şərh yerinə hansı sual verməklə bağlı bizə yazın, əlbəttə ki, videonu like etməyi və abunə olmağı yaddan çıxarmayın dostlar. Ümid edirəm növbəti videolarımıza da bizdən olarsınız. İzlədiyinizə görə təşəkkür edirəm.